Rusiyanın Kemerovo vilayətində L-410 tipli təyyarə sərtəniş edib. Kanal 13 Rusiya mətbuatına istinadən bildirir ki, təyyarənin mühərriklərindən birində problem yaranıb və o sərtəniş edib. Bu zaman meşə massivi ilə toqquşub. İlkin məlumata görə hadisə nəticəsində 7 nəfər ölüb, 13 nəfər isə xəsarət alıb. Ölənlərdən ikisinin pilot olduğu bildirilir. Hadisə ilə bağlı araşdırma aparılır.